Qərbi Azərbaycan icması Avropa parlamentinin Azərbaycan və Ermənistanla bağlı qətnamələrinə etiraz edir. Bununla bağlı icma bəyanatı yayıb. Bəyanatda bildirilib ki, Avropa parlamentinin indiki Ermənistandan qovulmuş azərbaycanlıların hüquqları məsələsində fəaliyyət göstəriciləri çox aşağıdır və hətta zərərlidir. Ermənistanın yoxlanılmış və yoxlamamışı bütün iddialarının hər birinə gembol yer verən qətnamə müəlliflərinin yaxın keçmişdə azərbaycanlıların sadə üstünlüyü təşkil etdiyi indiki Ermənistan ərazisində indi bir nəfər də olsun Azərbaycanlının qalmaması, orada Azərbaycanın mədəni irsinin yer üzündən silinməsi, yeradlarının kütləvi şəkildə dəyişdirilməsi kimi insanlıq əleyhinə cinayətlərə susmaları açıq-aşkar qərəzdir. Avropa parlamentinin müəyyən dairələrinin Azərbaycan fobiyə yanaşmalarını irəlləltmək üçün insan hüquqları kimi ülvi dəyərlərdən suyu istifadə etməsinə razı ola bilmərik. Biz Avropa parlamentini qərəzli yanaşmadan əl çəkməyə, Ermənistandan qovulmuş Azərbaycanların verifikasiyası və manət mexanizmləri hüquqi baxımdan məcburi olan beynəlxalq razlaşma çərçivəsində sülh yolu ilə təhlükəsiz və rəyaqətli şəkildə geri qayıtmasına dəstək verməyə çağırırıq deyə icmanın bəyanatında qeyd edilib.